Salam, hər vaxtınız xeyir olsun. Bu videoda güvənli nəşr olan 93 buraxılış imtahanına hazırlıq test kitabçasından səhifə 198-də olan məsələlərin izahını verəcəm. Mövzumuz bir məçhulu tənliklər və məsələlərdir. 95-ci məsələ ilə davam edirik. Deyir ki, bir işçi bir işi birinci fəhlə 10 saata, ikinci fəhlə isə 15 saata görür. Fəhlələr birlikdə bu işi neçə saata görərlər? Bir fəhlə bir işi 10 saata görürsə, 1 saata bu işin 10'da 1 hissəsini görər. Digər fəhlə bu işi tək başına 15 saata görürsə, 1 saata işin 15'də 1 hissəsini görər. Fəhlələr birlikdə işləsələr, toplayaq görək, birlikdə işləsələr bu işi neçə saata görərlər? Deməli, deyək ki, ilk saata görürlər, bərabər vururuq, ikisə bərabər olur 1-ə və yaxud da belə yazırıq, 1 saata bu 2 işçi x-da 1 hissəsini görərlər bu işin. X onların birlikdə bu işi gördükləri vaxtdır. Toplayasaq, ortaq məxrəc 30, 33-ə böləndə, 10-a böləndə 3, 15-ə böləndə 2, 30-da 5 bərabərdir 1 bölü x-ə. İxtisar aparsaq 6-da 1, x də bərabər olur 6-ya. Deməli, 2 fəhlə bu işi birlikdə 6 saata görərlər. Doğru cavab D variantı. 96-da bir işin birinci fəhlə ikincidən 2 dəfə tez görür. Bax, deyək ki, bu bizim birinci fəhləmiz, bu ikinci fəhləmiz. Birinci fəhlə ikincidən 2 dəfə tez görür. Deyək ki, birinci fəhlə x saata görürsə, onda ikinci fəhlə 2x saata görür. Fəhlələr birlikdə bu işi 4 saata görərlərsə, birinci fəhlə bu işi tək neçə saata görər? Birinci fəhlə işi tək 1 saata x-də 1 hissəsini, ikinci fəhlə tək 1 saata 2x-də 1 hissəsini görür. Birlikdə işləsələr, 1 saata işin 4-də 1 hissəsini görərlər. Çünki ikisi birdə 4 saat işi tam görürsə, 1 saata 4-də 1 hissəsini görərlər. Hesablayaq. Ortaq məxrəc 2x, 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 1x, 3 bərabərdir 4-də 1. İxtisarlar aparsaq, x də bərabərdir 3-ü 2-ə vuranda 6. X-i tapdıq 6-dır. Birinci fəhlə bu işi tək neçə saatə görür? Birinci fəhlənin də bu işi tək gördüyünü saati biz x götürmüşdük. X də tapdıq 6-dır. Doğru cavab deməli olur 6 saat C variantı. 97-də birinci boru hovuzu 6 saata, ikinci boru isə 3 saata doldurur. Borular birlikdə hovuzu neçə saata doldurarlar? Birinci boru 6 saata doldurursa, 1 saata 6-da 1 hissəsini doldurar. İkinci boru da 3 saata doldurursa, 1 saata 3-də 1 hissəsini doldurarlar və onlar birlikdə işləsələr, 1 saata hovuzun x-da 1 hissəsi dolar. Tapaq görək, buradan x nədir? Yəni, 2 boru birlikdə neçə saata doldurarlar? Ortaq məxrəc 6, 1 üstə gələ, 6-ın çöbəndə 2, bərabərdə x-də 1. 6-da 3, 3-dən 6 ixtisar geçib, 2 qalır. X də bərabərdə 2-yə, deməli 2 saata doldurarlar. Doğru cavab C variantı. 98-də 11-ci sinif şagirdləri öz fotoşəkillərini bir-birlərinə verdilər. Bütün fotoşəkillərin sayı 380 olarsa, sinifdə neçə şagird var? Belə deyək də, sinifdə deyək ki, x şagird var. X şagird var. X şagird, yəni hər şagird özündən başqa bütün sinif yoldaşlarına deyək ki, bir şəkilini verir. Yəni, x şagird varsa sinifdə, hər şagird x vurulsun, x çıx bir sayda şəkil paylayır. Yəni, özünə çıxmaq şərti ilə qalan bütün uşaqlara şəkil paylayır. Və bu da 380 da bərabərdirsə, yəni, bu bütün sinifin payladığıdır. Ha, bir şagird x çıx bir sayda, yəni özünü çıxmaqla digər bütün şagirdlərə hərəsindən bir dənə şəkil verir. Bütün sinifi tapmaq üçün isə bunu bütün sinifdəki şagirdlərin sayına vurur ki, görək bütün sinif cəmi nə qədər şəkil verir. Və buradan x-i tapırıq. X kvadratı çıx, x 380 da bu tərəfə keçirsək, bərabərdir 0. Buradan diskriminant bərabərdir b kvadratı minus 4ac. C burada mənfi olduğuna görə plus olur. 380 da 4-ə vuranda 1520. 1520-nin üstə 1 gəlir, 1521. X 1 bərabərdir x şagirdlə b plus kök altında diskriminant. 1521-dən kök 39 çıxır, bölünsün 2-yə. 42-yə böləndə edəcək 20. X-kini tapmaq ehtiyac yoxdur. X-kini mənfidir. Çünki 1 çıx 39 mənfi eləyəcək.
şagird sayda mənfi ola bilməz. X-i tapdıq ki, x 20-dir. Bizdən şagirdlər soruşur. Deməli, 20 dənə şagird var. Doğru cavab D variantı. 99-cu məsələdə deyir ki, dama yarışında birinci turda idmançıların hər biri digəri ilə oynayır. Cəmi 36 oyun oynanılmışsa idmançıların sayını tapın. Deməli, yarışda idmançı biri, bax, deyək ki, belə idmançılardır da, bir bu bundan oynayırsa, bundan da oynayırsa, iki dənə oyun deməli bu idmançı keçirdir. Və ikinci idmançının keçirdiyi oyun biri bundandır, biri bundandır. Biz artıq bu oyunu saymışıq da, bundan oynadığı oyunu burada saymışıq. Ona görə həmin oyunu bir də saymırıq, ancaq bundan oynadığı oyunu sayırıq. Bu zaman isə x sayda idmançı varsa, onlar hər biri x çıx bir sayda oyun keçirdirlər. Lakin dediyim kimi, bunlardan hər dəfə təkrarlanan oyunlar olduğuna görə bölürük 2-yə və bərabərdir cəmi 36 oyun keçirilmiş olur. Burada x-i vururam, mötərzəni açıram, x kvadratı çıx x, tənasüblə də 36-nı 2-yə vururam, bərabər olur 72-yə. X kvadratı çıx x, 72-nin işarəsini dəyişib sol tərəfə keçirdirəm. Diskriminantla kökü tapıram ki, 1, B-nin kvadratı çıx 4, A, C. 4-ü də 72-yə vuranda 288, eləyəcək 289. X1 nəyə bərabər olur? Deməli, mənfi B plus 289-dan kök çıxır 17, böl 2-yə. 18-i 2-yə böləndə 9. X2-ni tapmaq ehtiyac yoxdur. Nəyə görə? Çünki X2 mənfi alınacaq. 1-dən 17-nə çıxanda nə eləyir? Mənfi ədəd elədiyinə görə bunu tapmaq ehtiyac yoxdur. Oyun sayı, oyuncu sayı mənfi ola bilməz axı. Deməli, tapdıq ki, 9, deməli, idmançı var. Doğru cavab A variantı. Növbəti 100-cü tapşırığa baxaq. 100-cü məsələdə deyir, teatrda yerlərin sayı sıraların sayından 5 vahid çoxdur. Bax, yerlər, sıralar belədir. Yerlər də, deməli, burada olan, bax, belə-belə yerlərdir də. Hər biri, deməli, bu yerlərdir. Sıralarda bunlardır. Deyək ki, sıraların sayı x olsun. Hətta yerlərin sayı sıraların sayının 5 vahə çoxdur. Ona yerlərin sayı da olsun, x üstə gəl 5. Yerlərin ümumi sayı 300 olursa, teatrda yerlərin sayı sıraların sayından 5 vahid çoxdur. Yerlərin ümumi sayını bilirəm 300-dür. Burada əslində bir məsələdə yazılışda sərf eləyiblər ki, hər sırada olan yerlərin sayı olacaq. Bu x üstə gəl 5. Məsələn, belə deyək də, məsələn, buradakı yerlərin sayı x üstə gəl 5-dir, buradakı x üstə gəl 5-dir, buradakı x üstə gəl 5-dir və biz hər sıranı buradakı sıraların sayına vursaq, ümumi burada olan yerlərin sayını tapmış olarıq. Yəni, x-i vursaq, x üstə gəl 5-ə bərabər olmalıdır buradakı ümumi yerlərin sayına, 300-ə. Burada mötərizəni vurub açıram. 300-ü keçirdirəm işarəsini dəyişib sol tərəfə. Diskriminantı hesablayıram. B kvadratı, 5-in kvadratı 25. Çıx 4 AC. Çıx buradakı mənfiyə görə, C-nin mənfisinə görə üstə gələ çevrilir. 4-ü 300-ə vuranda 1200. Bu da olur 1225. Buradan x 1 bərabərdir. Mənfi 5 plus 1225-dən kök çıxır, deməli, 35 böl 2-yə. Bu da bərabərdir, 35-dən 5-yə çıxandı, 32-yə böləndə 15. X-2-ni tapmağa ehtiyac yoxdur, X-2 mənfi olacaq. Bizdən indi burada sıraların sayını soruşur. Biz x-in qiymətini 15 tapmışıq. Sıraların sayı isə x üstə gəl 5 idi. Yəni 15 üstə gəl 5 bərabər deyil 20 olacaq. Doğru cavab D variantı. Baxaq indi 101-ci məsələyə.
101-ci məsələdə deyir ki, ana 38 yaşında olanda qızı 6 yaşındaydı. Yazırıq, ana 38 yaş, qız isə 6 yaş yazırıq. Ananın yaşı qızının yaşının 5 mislinə bərabər olanda qızı neçə yaşında olar? X il deyək ki, keçdi. X il keçəndə həm ananın yaşı X qədər artacaq, qızın da yaşı X qədər artacaq. Və ananın yaşı qızının yaşının 5 mislinə bərabər olacaq. Qızın yaşını 5 mislinə, yəni 5-ə vururuq və ananın yaşına bərabər edirik X il sonrakı yaşına. 5-i mötərizəni açıram, 5-i vurub. 38 üstə gəlir. X-ları bir tərəfə keçirdirəm. İşarələrini əksinə dəyişərək X-ı sol tərəfə keçirdirəm. Çıx X olur. 30-u isə sağ tərəfə keçirdirəm. İşarəsini dəyişib. 5X-dan X çıxanda 4X bərabərdir. 38-dən 30 çıxanda 8. X də bərabərdir. 8-i 4-ə bölürük. 2. Deməli, 2 il sonra ananın yaşı, qızın yaşının 5 mislinə bərabər olacaq. 2 il sonra bəs qızın neçə yaş olacaq? 6-nın üzərinə 2-ni əlavə edirik. Deməli, 8 yaşı olacaq. Doğru cavab A variantı. Növbəti 102-ci məsələyə baxaq. 102-ci məsələdə deyir ki, bir boru hovuzu 8 saata, ikinci boru 24 saata doldurur, üçüncü boru isə 12 saata boşaldır. Onlar üçü birlikdə işləsələr, hovuz neçə saata dolar? Birinci boru hovuzu 8 saata doldurursa, 1 saata deməli işin 8-də 1 hissəsini görər. İkinci boru 24 saata doldurursa, 1 saata işin 24-də 1 hissəsini görər. Və bunların hər ikisi doldurduğuna görə bunları toplayırıq. Lakin üçüncü boru boşaldır. 12 saata boşaldır. Boşaltdığına görə üçüncü borunu çıxırıq. 12 saata boşaldırsa 1 saata işin 12-də 1 hissəsini görər. Çıxırıq 12-də 1-i, bərabər edirik. Onlar birlikdə neçə saat, onlar birlikdə işləsələr, hovuz neçə saata dolar. X saata dolursa 1 saata işin X-də 1 hissəsi görürlər. Bərabər edirik X-də 1-ə. Və ortaq nəticə 24, 24 8-ə böləndə 3, 24-ü 24-ə bölürük 1, 24-ü 12-ə bölürük 2. Buradan da sürətli hesablasaq da 3-ün üstə 1, 4, 4-dən 2-nin çıxanda 2, böl 24, bərabərdir x-də 1. İxtisarlar aparsaq, 12-də 1 bərabərdir x-də 1-ə və tənasüb növbursaq, x buradan 12-yə bərabərdir. Deməli, onlar birlikdə 3-ü işləsələr 12 saata hovuz dolar. Doğru cavab A variantı. Baxaq növbəti məsələyə. 103-də deyir, bir zalda 38 oğlan, 12 qız var. Yazırıq, oğlanların sayı 38, qızların sayı 12. Zaldan neçə oğlan getsə, oğlanların sayı qızların sayının 3 misli olar. Deyək ki, zaldan x oğlan getdi. Oğlanların sayı qızların sayının 3 misli. Qızların sayı 12-dir. 3 misli deyəndə 12-yə vururuq və 38 çıx x-a bərabər olmalıdır. Buradan 38 çıx x bərabərdir. 3 12-yə vuranda 36-ya, x də bərabərdir. 38-dən 36 çıxırıq 2-yə. Deməli, zaldan 2 oğlan getsə, oğlanların sayı qızların sayının 3 misli olar. Doğru cavab B variantı. 104-cü məsələdə deyir, birinci boru hovuzu 10 saata, ikinci boru isə 15 saata doldurur. Hər iki boru eyni vaxta qoşularsa, hovuz necə saata dolar? Birinci boru hovuzu 10 saata doldurursa, 1 saat işin 10-da 1 hissəsini, ikinci boru 15 saata doldurursa, 1 saat işin 15-də 1 hissəsini görər. Və hər iki boru eyni vaxta açıldığına görə toplayıram. Hovuz neçə saata dolar? X saata dolarsa 1 saata x-də 1 hissəsi görürlər işin. Ortaq məxrəc 30, 30-a böləndə 3, üstə gəl 30-15-ə böləndə 2, x-də 1. Bu olur 30-da 5 bərabərdir x-də 1. İxtisarlar aparsa 6-da 1, buradan x bərabərdir 6-ya. Deməli 6 saata hovuz dolar. Doğru cavab D variantı. 105-ci məsələdə
Deyir ki, birinci boru hovuzu 6 saata, ikinci boru isə 12 saata doldurur. Birinci boru 6 saata doldurursa işin 1 saat altında bir hissəsini görür. İkinci boru 12 saatı doldurursa 1 saata işin 12'de bir hissəsini görür. Və hər iki boru eyni vaxtda koşularsa topluyuruq. 1 saata deməli bu qədər iş görərlər. Hovuz neçə saatı dolar? Hovuz x saatı dolarsa 1 saata ikisi bir yerdə hovuzun x'da bir hissəsini doldurmuş olarlar. 12 ortak məxrəc, 12'nin 6'ya böləndə 2 üstə gəl 1 bərabərdir, x'da 1'əm. 12'də 3 bərabərdir, x'da 1'ə. 12 ilə 3'ə ixtisar edirəm. 4'də 1 bərabərdir, x'da 1'ə və buradan da tənasüblə x 4'ə bərabər olur. Deməli, 4 saata hovuz dolar. Doğru cavab A variantı. Baxaq 106-cı məsələyə. 106-cı məsələdə deyir ki, ata oğlundan 28 yaş böyükdür. Burada yazıram ata, bu da oğlum. Deməli, ata oğlundan 28 yaş böyükdürsə, oğlun deyək ki, x yaşı varsa, atanın x üstə gəl 28 yaşı var. 6 il sonra ata oğlundan 5 dəfə böyük olacaq. 6 il sonra həm atanın yaşı, həm də oğlun yaşı 6 yaş artacaq. Hər ikisinin üzərini 6 əlavə edirəm. Və oğlundan 5 dəfə böyük olacaq. Ona görə də oğlun yaşını 5-ə vursa, bərabər olacaq atanın 6 il sonraki yaşına. 28-in üstünə 6 gələndə 34-ə. 5x üstə gəl, 5-ə 6-ya vuranda 30 mötərizəni açıram. X üstə gəl 34. 5x, x-ları bir tərəfə keçirdirəm. 5x'dan x çıxanda 4x bərabərdir. 34'dan 30 çıxanda 4. X də bərabərdir. 4'ü 4'ə böləndə 1. Bizdən nəyə soruşurdu? İndi atanın neçə yaşı var? Atanın indiki yaşını soruşur. Aha, deməli, x 1'dirsə, ata x üstə gəl 28 idi də indiki yaşı. 1'in üstünə 28 gələndə atanın indi 29 yaşı var. Doğru cavab Y variantı. Baha 107-ci məsələyə. 107-ci məsələdə deyir ki, A nöqtəsindən sürəti 140 km/saat olan və B nöqtəsindən, bunu çəkək burada, bu A nöqtəsi, burası C nöqtəsi, bu da B nöqtəsi. A nöqtəsindən deməli sürəti 140 olan, B nöqtəsindən isə sürəti 100 olan iki avtomobil qarşı-qarşıya deməli hərəkətə başladı. A nöqtəsindən hərəkətə başlayan avtomobil B nöqtəsinə çatdıqda, B nöqtəsindən hərəkətə başlayan avtomobil C nöqtəsinə çatır. AC-nin BC-yə nisbətini bizdən soruşur. Belə baxaq ki, deyək ki, bütün yol S-dir. T zaman sonra A nöqtəsindən hərəkətə başlayan avtomobil B nöqtəsinə gəlib çatacaq. Yəni, bütün yolu getmiş olacaq. Bu nə olur onda? 140 vurulsun T. Deməli, buradan S yolun, yəni bütün AB-nin uzunluğunu müəyyən elədik ki, 140 vur T-dir. Həmin T zaman müddətdə B nöqtəsindən hərəkətə başlayan avtomobil gəlib C nöqtəsinə çatır. Yəni, bu BC-nin uzunluğu isə bərabərdir 100 vurulsun T-yə. Bu da BC-nin uzunluğudur. İndi bizdən AC ilə CB nisbətini istəyir. AC nəyə bərabərdir? Ümumi AB-nin uzunluğundan çıxıram BC-nin uzunluğunu. AB 140T-dir. 140T-dir. BC isə 100T-dir. Yəni, olacaq 40T. AC-nin uzunluğu olacaq 40T. BC-nin də uzunluğunu bilirəm 100T-dir. Bizdən AC-nin BC-yə nisbətini istəyir. Yəni, AC 40T-dir. 40T-ni bölürük 100T-yə. T-lər buradan ixtisar gedir. Sıfırlar ixtisar gedir. 4 ilə də onu 2 ixtisar edirəm. 5, 2. Yəni, 2 bölünsün, 5 olur doğru cavab. Bu da B variantı. Baxaq indi 108-ci məsələyə.
108-ci məsələdə deyir ki, A nöqtəsindən sürəti 90 km olan, bunları çəkək yenə də A, C, B. A nöqtəsindən sürəti 90 km olan, B nöqtəsindən sürəti 60 km olan, avtomobil eyni anda qarşı-qarşı hərəkətə başladı. A nöqtəsindən hərəkətə başlayan avtomobil B nöqtəsinə çatdıqda, yəni bu yolu ümumi getdikdə, deyək ki, T zaman müddətinə gedib, AB bərabərdir onda 90 vurulsun T-yə. B nöqtəsindən hərəkətə başlayan avtomobil C nöqtəsinə çatır, yəni bu nöqtə bu yolun uzunluğunu getmiş olur. BC bərabərdir 60 vurulsun T. İkisi də T zaman müddətinə gedibdir bu yolu. C nöqtəsinə çatır. Bizdən də AC-nin CB-yə nisbətini istəyir. AC bərabərdir. Biz buradan indi AC-nin uzunluğunu bilmirik. Bu AC-nin uzunluğunu tapmalıyıq. AC bərabərdir. Ümumi AB-nin uzunluğu çıxılsın BC-nin uzunluğu. AB 90T-dir. BC-də 60T-dir. 90T-dən 60T çıxanda 30T qalır. AC-nin indi bizə CB-yə nisbətini soruşur. AC 30T bölürük. BC isə 60T-dir. Buradan T-lər ixtisar gedir. Sıfırlar ixtisar gedir. 3-lə də 6-nı 2 ixtisar edirəm. 1 böl 2. Nisbətimiz olur 1 böl 2. Doğru cavab A variantı. Baxaq 109-cu məsələyə. 109-cu məsələdə deyir ki, şagirdlər partalara 2-2 əyləşdikdə 5 şagirdə yer çatmır. Bax, bu şagird sayı olsun. Deyək ki, X şagird var. Parta sayı, bilmirəm, Y parta var. Deyir ki, şagirdlər partalara 2-2 əyləşdikdə 5 şagirdə yer çatmır. Y parta varsa, hər partiya 2 şagird əyləşirsə, 2 Y şagird deməli, oturmuş olur da partalarda. 5 şagirdə yer çatmır. X şagird varsa, 5-nə yer çatmırsa, deməli, 2 Y X çıx 5-ə bərabərdir. İndi deyir ki, 3-3 əyləşdikdə isə 2 parta boş qalır. Deməli, şagirdlər 3-3 əyləşəndə nə qədər partadan istifadə olunur? Y cəmi parta varsa, 2 parta boş qalırsa, Y çıx 2 partada oturublar da və 3-3 əyləşiblər. Hər partada 3 nəfərdirsə, 3-ə vururam və bütün şagirdlər oturmuş olur. X sayda şagird var, hamısı da oturub. Bərabər olur X-a. İndi bu 2 tənliyi biz həll edəcəyim. Deməli, bu yuxarıdan x-i tapaq. X nəyə bərabərdir? 2y, 5-i keçirdirəm işarəsini dəyişib digər tərəfə. 2y üstə gəl 5. Aşağıda da mötərizəni açıram. Bərabərdir. X-in əvəzinə gətirib, bax, bunu yazıram. 2y üstə gəl 5-i. Və artıq sadəcə, bax, hələ ki bu tənliyi həll edəcəm. Y-ləri bir tərəfə keçirdirəm. Altın da işarəsini dəyişib digər tərəfə. 3Y-dən 2Y çıxanda Y, Y bərabərdir. 5-in üstünə 6 gəlirəm, 11. Tapdıq ki, 11 dənə parta var. Bizdən ancaq şagirdlərin sayını soruşur. Burada Y-in qiymətini yerinə yazıb, biz şagirdlərin sayını tapa bilərik. 22 üstə gəl 5, 27. Deməli, 27 şagird var. Doğru cavab B variantı. Beləm. Səhifə 198-də olan məsələlərin izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.